Salam. Ə, qısa videolarla Exceldə yeni şeylər öyrənməyə davam edirik. Bu gün daha öncədən öyrəndiyimiz iki basit funksiyanı iç-içə iç istifadə edərək çox maraqlı bir hesablama aparacağıq. Deməli, bu gördüyünüz qismdə formula texti qeyd etmişəm. Hansı ki yazacağımız formula orada görsənəcək. Deməli, biz istəyirik ki mədaxil və məxaric bu G4 xanasından başlayaraq aşağıya doğru mə daxil və mə xaric olduqca bizə hesablama versin ki balansımız nə qədər qaldı və bu hücrəyə bərabər qoyub if funksiyamızı açırıq. Deyirik ki, G4 əgər içi boşdusa nə olsun? Tamam, deyirik boş burax. False qismində gəldik if funksiyasının. Əgər boş deyilsə nə olsun? Derisəm nə yasaməlirik? G4-ü gedürdünlə sam eləyəcək. Amma birinci bu gördünüz gedürdü bir sabitləyirəm bircə dəqiqə. İndi görəcəksiniz hansını sabitləyirəm. Sabitləyirəm. Amma digərini sabitləmürəm çünki aşağıya doğru çəkəcəm mən o funksiya e, aşağıya doğru hər birinə tətbiq olunsun. Samın mötəzəsini bağladıq, ifin də mötəzəsini bağladıq, enter elədik. Daha sonra bunu tətbiq edirəm tamamına. Yazıram ki 100 manat mədaxil oldu. Balansını göstərir. 50 manat mədaxil oldu. Tamam. Daha sonra 9 manat xərcləyimiz, məharicimiz var. 80 manat daxil, 70 manat nəxarij. Bu şəkildə bizə balans hesablaması aparır. Sağ olun. Bu qədər. Növbəti videolarda görüşərik.